Hamıya salam. Söz mövzusunda demək aldığımız yerdən davam edəcəyik. Preposition mövzusunun 4-cü hissəsində, 4-cü bölüm part videosunda sizlərə əvvəlcə with haqqında məlumat verəcəm. Yəni ümumiyyətlə sözlərin çoxdur ingilis dilində. Əsas işlək olanları sizə məlumatını verirəm və hər birinin sonunda qeyd etdiyim kimi TQTQ kitabının sonunda olan, topluluğun sonunda olan söz birləşməsi olan ifadələri sizlərə demək, burada qeyd edirəm slaydımda və onların ümumi mənasını, məntiqini sizə açıqlamağa çalışacağam. Demək, with haqqında nə deyə bilərik? Ümumi bir başlanğıc verək. Mənası ilə lalə deməkdir. Canlı, cansız varlıqlarla işlənə bilir. Ümumiyyətcə, ilə lalə, yəni dilimizə ayrıca qoşma kimi, məsələn, biz deyə bilərik ki, tərcümə oluna bilər, qarşılığı qoşma kimi verilə bilər. She went with her boyfriend. Öz oğlan dostu ilə və ya dostu ilə deyə bilər, getdi. Burada with demək, onunla oğlan dostu, yəni arasında sanki qoşma yaratdı. Yəni mənasına baxanda elə qeyd etdiyimiz kimi ilə lalə mənasını verdi. Dostu ilə. Bəli. I don't like coffee with milk. Mən demək, kofeni südlə xoşlamıram. Və yaxud da belə demək mümkünsə, mən südlü kofe xoşlamıram. Bir çox hallarda sifətlə işlənərək reaksiya və demək, hissləri ifadə edir. Yəni bir çox hallarda sifətlə işlənir. Yəni sifətdən sonra işlənir. Aşağıda görürük happy with və hiss ifadə edir. Are you happy with your music lessons? Ümumiyyətcə with ilə olan bir çox birləşmələr var. Hansı ki sözönlü ifadələr var. Həmin bu ifadələr digər sözönlərində olduğu kimi with-ə aiddir və bunların hamısını qeyd eləmişəm. Are you happy with your music lesson? Yəni sən öz musiqi dərslərindən razısanmı? To be happy with something. Onu da qeyd edirəm. To be happy. Bu da to be ardı. Happy with something. Something də burada music lesson'dır. The teacher got angry with them because they were behaving badly. Cümlənin tərcüməsi odur ki, demək, onlar pis davrandıqlarına görə, pis hərəkət etdiklərinə görə müəllim onlara əsəbləşdi, qəzəbləndi. To be angry with somebody. To be və biz to haqqında demişdik. To be angry to something. With ilə, yəni canlılar işlənir. To ilə, to be angry to something, nəyəsə əsəbləşmək, qəzəblənmək. I am delighted with this new jacket. Mən, demək, bu yeni jaketimdən xoşum gəlir. Məmnunam demək olar, xoşum gəlir kimi tərcümə edə bilərik. Hərəkəti nə ilə etdiyimizi hansı vasitə ilə bildirmək üçün işlədilir. Ümumiyyətcə, hərəkəti nə ilə etdiyimiz o deməkdir ki, yəni bir hərəkət görürük, biz həmin hərəkəti hansı alət vasitəsilə, daha desək, daha dəqiq desək, hansı alət vasitəsilə etdiyimizi göstərmək üçün işlədilir. Ümumiyyətcə, biz bunu keçəcəyik. Bay, növbəti slaydlarımızda bay haqqında da məlumatımız var. Həmən bu bay haqqında məlumatda qeyd etmişəm ki, yəni bay da əslində bir vasitə bildirir, lakin sırf hər hansı bir əşya və yaxud da alət desək, görülən əşyanın hansısa alət vasitəsilə istifadəsini bildirmək üçün bu zaman with-dən istifadə edilir mütləq şəkildə. They opened the package with a knife. Burada ümumiyyətcə with a knife-ə baxırıq, görürük ki, doğrudan da cümlənin tərcüməsində o qeyd olunur ki, o bağlamanı, yəni o bağlamanı bıçaqla açdı. With a knife hərəkət ümumiyyətcə open'dır, açmaqdır, o açdı. Nə ilə açdı? Yəni ümumiyyətcə burada bizə lazım olan hansı vasitə ilə açdı? With a knife isə burada bıçaqla açdı. I shall tie it with some tape to keep it closed. Mən demək onu bir neçə some with some burada I shall tie it with some tapes to keep it closed. Deyir, mən onu bağlamaq üçün bir neçə, onu daha doğrusu bir neçə lentlə bağlayacağım.
with some tapes. Burada tie bağlamaq əsas feildir. With some tapes isə lentlə, birinci lentlə, yəni hərəkəti vasitəsidir. He cleaned the table with a cloth he found in the kitchen. O stolun üzərində, o stolu ümumiyyətcə table, burada table, aha. He cleaned the table with a cloth he found in the kitchen. O demək stolu mətbəxdən tapdığı əski ilə sildi. Clean burada oldu bizdə əsas feil kimi və təmizləməkdir. Nə ilə təmizlədi? With a cloth, əski ilə təmizlədi. He found burada he found in the kitchen. Bunda yəqin bunda inşallah keçəcəyik. Nisbi əvəzliklər mövzusunda orada qısaltması var. Which he found in the kitchen olmalıdır, qısaldılmışıdır. Əlavə olaraq nəyinsə varlığını bildirmək üçün işlədilir və yərik bildirir. It is the house with a really big gate. Bu demək böyük darvazalı, böyük hasarlı darvazalı evdir. She woke with terrible toothache. O demək dəhşətli diş ağrısı ilə oyandı. Yəni mənasına baxırıq, hamısında ilə lalə mənasını verir. Yəni sırf biz düzdür, indi əlbəttə ki, ifadələr olacaq, söz yönlü ifadələr olacaq, amma sırf əsasən cümlə tərkibində with ilə lalə ilə vermək mümkündür. Belə. Ümumiyyətcə ingilis dilində bəzi with ilə olan səhvlər var. Həmən bu səhvləri saytların birindən demək gördüm. Elə ingilis dilində isə təqdim edəcəm orasını. With is used with the following words. Aşağıdakı yəni sözlərlə deyir, işlənir. She made contact with Marina after 10 years. O Marina ilə 10 il sonra əlaqə qura bildi. Əlaqə qurdu. Burada she made contact Marina after 10 years. Yəni Marina ilə veririksə mütləq şəkildə burada söz yönü olmalıdır. Söz yönü hansı olmalıdır? Contact to Marina yox, contact with Marina. Marinaya yox, Marina ilə. Yəni asanlıqla öz dilimizə tərcümə bilirik ki, to'nun tərcüməsi nədir? A, ya, deməkdir. Düzdür, indi bəzən indi lalə ilə mənasında da ifadə olunan bir çox ifadələr verir. Məsələn, marry, evlənmək feili marry with ilə deyil, marry to ilə işlənir. To be married to. Yəni olur, bəzən olur, lakin yəni əksəriyyətdə with la lalə, to isə a, ya deməkdir. He always helped Javier with the cooking. İndi deyir o adətən, yəni demək olar ki, çox vaxt həmişə Javierə bişirməkdə, şirniyyat bişirməkdə kömək eləyir. Not he always helped Javier the cooking or he always helped Javier by the cooking. Yəni ifadə tərzinə baxırıq. Yəni üzərindən xətt çəkilənlərin hər birinə baxdıqda, yəni sırf with ilə verilir bu ifadələr. İndi bu ifadələri əsas with some expression adlı demək görəcəksiniz. O slaytlarda onların hamısını qeyd eləmişəm. The company provide us with a car and a uniform. Burada da görürük with ilə işlənir. Burada da company provide us a car and a uniform. Yəni şirkət bizi maşın və forma ilə təmin etdi. Təmin edir daha doğrusu. My parents, the company provide us a car and a uniform. Yəni burada provide'dan sonra with olmalıdır. Yəni bu kimi çox misallar çəkə bilərik. Vaxt itirmədən with some expressions keçək. Ümumiyyətcə ingilis dilində digər söz yönlərini qeyd etdiyimiz kimi söz yönlü ifadələr var. Bunlar ingilis dilində kök salmış və ingilis dilində yəni qəbul olmuş aksiyon kimidir. To fall in ill with something. Demək olar ki, belə tərcümə eləyək, hansısa xəstəliyə düçar olmaq kimi mənası verə bilərik və yaxud da xəstələmək. With something burada o mənanı verir ki, biz bu birləşmələrin hər birini
TGTK kitabının sonundakı hissələrdən köçürmüşük. Qeyd edirəm. Yəni onların hamısını qeyd eləmişəm ora. Mənalarını da açıqlayacağam. Tərcümələrini deyəcəm. Ola bilsin bu kitab o kimdəsə olmaya bilər. Ona görə hamısını qeyd eləyəcəm ki, siz də çətinlik çəkməyəsiniz. İndi biz buradan baxaq. Həmən bu davamlı olaraq gedək. Demək, xəstələnmək deməkdir. Hansısa xəstəliyə tutulmaq deməkdir. Məsələn, he fell ill with flu. Last week məsələn deyə bilərik. Burada to fall ill with flu, yəni qrip xəstəliyinə tutulmaq. Something yerinə xəstəlik adı məsələn qoyursaq, həmən xəstəliyə tutulmaq mənasını verəcək. İkinci, to shake hand with somebody, yəni kiminləsə əl sıxışmaq, əl tutmaq mənasını verir. With somebody asanlıqla, to shake hand, əl sıxışmaq kiminləsə. To be covered with something, nə iləsə örtülmək, üzəri nəsə ilə örtülmək məsələn. With, burada da görürük ki, ilə lalə mənasını verir, asanlıqla tapa bilərik. To be satisfied with something, bunun mənası kifayətlənmək deməkdir. To be satisfied with something, yəni nə iləsə kifayətlənmək. To correlate with, toqquşmaq deməkdir. To do something with great pleasure, demək, nəysə böyük məmnunluqla, böyük məmnuniyyətlə etmək. Of course, məsələn biz deyirik ki, bunu sual verib bunu edə bilər. Of course, great pleasure. With great pleasure, yəni əlbəttə böyük məmnuniyyətlə. To be və yaxud da to fall in love with somebody, kiməsə aşiq olmaq. To help somebody with something, kiməsə nədəsə kömək eləmək. To be happy with something, biz bir misal çəkmişdik, razı qalmaq mənasını verir. To be happy və bizdə var to be wrong with something, nəysə olmaq mənasını verir. Yəni kiməsə nəysə olmaq. Belə bir cümlə deyək burada. Is anything wrong with you? Yəni sənə nəysə olub. Is anything wrong with you? Demək belə. Ondan sonra to supply somebody with something, kimisə nə eləsə təciz etmək. Tremble with cold, anger, əsmək, soyuqdan titrəmək, yəni titrəmək, qəzəbdən. To shake with fear, eyni tərcümə olur, əsmək. To be pleased with something, kimdənsə, nədənsə daha doğrusu, məmnun qalmaq. To be angry with somebody, bunu dedik, qəzəblənmək kiməsə. To fall off with something, dolu olmaq. To be crowded with, bu da dolu olmaq deməkdir. To be disappointed with something, nəyəsə görə belə desə, məyus olmaq. To be impressed with something, nəyəsə təsirlənmək, təsir etmək nəyəsə. To be fed up with something, nədənsə bezmək, cana gəlmək. To live with somebody, demək, kiminləsə yaşamaq. To listen with interest, maraqlı dinləmək. To deal with something, nədənsə bəhs etmək. To do away with somebody, demək, kiminləsə uzağa getmək. To be popular with something, to be popular və yaxud da to be famous. Səhv eləmirəmsə TGTK kitabında toplu testlərində belə bir test olmalı. To be famous with something. Demək belə, nə eləsə məşhur olmaq. To be popular with something. Bəli. To agree with somebody, bunu da dedik. To feel with something, nə eləsə dolu olmaq. And to compare with something, nə eləsə müqayisə etmək. To meet feilinə baxırıq. To meet feili ümumiyyətcə with-lə işlənmir. Məsələn, mənasında ola bizim dilimizdə deyə bilərik. Qarşılaşmaq kiminlə, məsələn, meet me, mənimlə, meet with me olmaz. Yəni, with işlənmir. Bunu nəzəbi, yəni meet dedi, burada əsas diqqətə çatılası. Çünki TGTK-nın əsasən nəyi önə çıxardığı varsa, həmən ifadəsi öz testində görə bilərsiniz, həmən testi. Ona görə, yəni, meet-i yadınızı saxlayın ki, meet öz-özündən sonra birbaşa obyekt tələb eləyir, with siz.
Keçirik növbəti demək növbəti slaydımıza, növbəti prepositionumuza. Əslində bir qədər with haqqında daha geniş, ümumiyyətcə istənilən mövzu haqqında bu dönəmlərdə sizlərə daha da fərqli məlumatlar verəcəm. Sadəcə olaraq bir qədər üzərimizdə yorğunluq var. Ona görə də yəni çalışıram ki, dərsi yarımçıq qoymayım. Çünki nə qədər yarımçıq qalsa, bir o qədər passivləşmə gecəyi və artıq video paylaşımlar yəqin ki, unudulub gedəcək. Ona görə istəmirəm, davamlı olaraq istəyirəm videolarımızı paylaşaq. Davam eləyək. İnanıram ki, yəni siz də anlayarsınız. Bir qədər ola bilsin, səsim də yorğun gəlir. Under altında deməkdir. Ümumiyyətcə yer mənasında əsasən işlədilir. İngilis dilində hətta aşağı siniflərdən belə biz görmüşük, yazmışıq onun üzərində under altında deməkdir. Mənası altında deməkdir. The cat is under the table. Stolun altındadır pişik. His shoes were under his bed. Onun ayaqqabıları yatağının altındadır. Ümumiyyətcə bir şey digərinin tamamilə altındadırsa, bu zaman işlənir, toxunursa, üzəri örtülürsə işlənir. The were demək, the wreck of the Titanic still remains under the ocean. The wreck of the Titanic still remains under the ocean. Mənası o deməkdir ki, Titanic'in qalıqları hələ də okeanın altında qalmaqdadır. Qalır. Yaş həddini bildirmək üçün neçədənsə aşağı. You have to be under 18 to get an allowance. Düzdür, indi cümləyə baxanda 18-dən aşağı bir qədər sən yəni icazə almaq üçün 18 yaşdan aşağı olmalısan. They have ola bilsin müəyyən bir yerlər var, ancaq 18 yaşdan aşağı insanların girişi demək icazə verilir. 18 yaş yuxarı icazə verilmir. They have 3 children under the age of 5. Onun demək 5 yaşdan aşağı 3 uşağı var. Biz zamanla da verə bilərik. Biz təki ilə də verə bilərik under preposition-ni. Bəzi ifadələrlə, bu da həmən kimi under the control, under the title, under the impression of, under the leadership of, under the influence of people under 50, to be under repair. Belə. Tərcüməsi odur ki, kontrol altında, yəni idarəsi altında, kontrol altında desək daha bizə yaxın gələr. Under the title, başlığı altında, under the impression of, təsiri altında, under the leadership of, liderliyi altında, under the influence, bu da təsiri altında mənasını verir. People under 50, 50 yaşından aşağı insanlar. To be under repair, təmirdə olmaq. Bir şey digərindən daha aşağıdadırsa, below haqqında. Əslində below haqqında sırf geniş qarşıda qeyd etmişəm. Bunu sadəcə olaraq elə belə bir qısa bir səhifəlik demək bir söz önü kimi qəbul edeyim. Bir şey digərindən daha aşağıdadırsa. Məsələn, Venus is just below the moon right now. Hündürlük və temperatur vahidlərinin aşağı formasını ifadə etmək üçün. İnşallah indi bunu elə belə ötəri keçək. Qarşıda bunlar haqqında geniş danışacağıq. The roof of the new building is just below the height of the church and I think it distracts from the church. Vaxt itirmədən keçək ofa. Of haqqında ümumiyyətcə çox rast gəlinir ingilis dilində of və inanıram ki anlada biləcəm. Mənası üzəri 4 deməkdir. Un. Əsasən cansız varlıqlarla işlənir. Yəli çalı yaradır. Yəli çalı demişik bunları. Ofla yəli çalı cansız işlənir. Cansız əsasən isimlərlə işlənir. Mənası dedik yəli çalı ının üstü 4-dür. Cansızlarla dedik yəli çalı dedik. Bir sıra feillərlə işlənir. Onu da görəcəyik. Ölçü miqdar bildirən bir sıra birləşmələrlə işlənir. Bunlar nədir? Ümumiyyətcə biz dedik ki, məsələn, sayılmayan isimlər var. Paper, məsələn, sayılmır. Normalda kağız sözü, a piece of paper.
Of-la yarandı, əlaqələndi, piece-lə, yəni ölçü vahidi şəklində köməklik etmiş oldu. Əvəzliklərlə işlənir. Bunu da biləcəyik both of, most of və s. Aşağıdakı əvəzliklərdən başqa əksəriyyəti ilə işlənə bilir. Me, you, it, him, her, us, them. Bu demək əvəzliklər özlərindən sonra of qəbul etmir. Of sözündən sonra gələn isim cəmdə olmalıdır. Demək belə, məsələn, both-la işlənir, most-la işlənir. Baxırıq, both of the student heç vaxt ola bilməz, çünki belə test tapşırıqlarında çox rast gələ bilərsiniz. Diqqət eləmək lazımdır. Mütləq şəkildə diqqət eləmək lazımdır. Both sözünün mənası nədir? İngilisində inşallah əvəzlik mövzusunda keçəndə deyəcəyik ki, both hər ikisi deməkdir. Ümumiyyətcə, both sözü of-dan sonra ümumiyyətcə gələn isim cəmdə olduğundan, məsələn, biz deyə bilərik ki, tələbələrin ikisi. Bunu məsələn, adi Azərbaycan dilində tələbənin ikisi deyə bilmərik ki, yəni əlbəttə tələbə bir nəfərin ikisi necə ola bilər? Yəni tələbə çox olmalı ki, onun içərisindən çıxarmağa 2 nəfər olsun. Both of the students olmalıdır. Most of child, uşağın əksəriyyət deyə bilmərik. Bir nəfərin əksəriyyəti necə ola bilər? Most of children, uşaqların əksəriyyəti kimi verə bilərik. Çox diqqət eləmək lazımdır ki, of-dan sonra gələn ismin cəmdə olmasına fikir vermək lazımdır. Demək, burada bizim nəzərimizdən qaçan heç nə olmadı. Ölçü miqdarı da yenə nəzərimizə çatdıraq ki, dediyimiz kimi sayıla bilməyən isimlər, numerativ sözlər demişdik, a piece of oldu, a bar of var idi. Yəni, çoxlu bizim söz miqdarı ölçü vahidlərimiz var ki, onların ifadə tərzində biz görmüşdük ki, of-dan istifadə edilir. Vaxt itirmədən keçək examples. The page of the book. Yəli kağıdın düzəldicisidir burada. Kitabın səhifəsində the books page deyə bilmirik. Çünki cansız da isimlərin yəli kağıdı of-la düzəlir. Tərcümə eləmədən keçəcəm. The light of the room. The bottom of the computer. The title of the text. The color of the car in the west of Europe. The end of the film. The grammar of English. A cup of coffee, a glass of water, a piece of. Bu dediyimiz kimi ölçü vahidini bildirir. Coffee sayılmır, water, chalk, cheese, matches, cigarettes, wine, people. Yəni bunlar sayılmır. Əsasən sayılanlar da var aralarında, üzr istəyirəm. Amma əsasən sayılmayanlarla biz bunları ifadə edə bilirik. A cup of coffee normalda məsələn one coffee, two coffees deyə bilmərik. Çünki sayılmır. Amma a cup of coffee deyəndə ofun köməkliyi ilə biz asanlıqla deyə bilərik ki, bir stəkan coffee və ya da 2 cups of coffee, 3 cups of coffee və s. Digərlərində də eyni ilə. With some expressions, bunu da mütləq kitabın yenə sonunda olandır. To inform somebody of something, kiməsə nəsə haqqında məlumat vermək. To think of, fikirləşmək, nəsə haqqında. The number of and a number of. Bunu da əvəzlik mövzusunda baxacağıq. Ondan deyim ki, the number of-la işlənən birləşmə, ondan sonra gələn ismin, yəni cəm olur bunlardan sonra, lakin the number of özündən sonra gələn xəbəri təkdə tələb edir, a number of-da isə bu cəmdə tələb edir. Və bəli, the number of-da dedik, təkdə olur xəbər, a number of-da isə cəmdə olur xəbər. To take care of. Bir də deyim ki, nəzəri çatdırım ki, the number, a number of birləşməsi son dönəmlərdə TQDK-nın saldığı testlərin, qəbul testlərinin çoxsunda var və bunu əlbəttə bilən çox asanlıqla. Ümumiyyətcə, ingilis dilində TQDK-nın verdiyi testlər əslində çox primitiv testlərdir. Çox da çətin testlər. Düz, əlbəttə, topluda da olur. Müəyyən anlamda çətinliyə salan testlər olur. Lakin bu o demək deyil ki, qəbul imtahanında sırf bu ilin qəbul imtahanı nəzər yetirdikdə görərik ki, bu ilin qəbul imtahanı tələbələrin ən az göstərici kimi 22-21 nəticə göstərə bilər. Ən azı 20-dən yuxarı nəticə göstərə biləcəyi bir test tapşırığı olmalı idi. Əgər biraz yəni üzərində çalışan tələbə abituriyent olsaydı. Və məqsədimiz də odur ki, məsələ bu video paylaşımları eləyirik ki, məsələn, qəbula yaxınlaşan vaxtı müxtəlif demək, dərslər, mövzular haqqında video paylaşımları var. O video paylaşımlara baxa-baxa sanki həm təkrar edirlər, çox asan təkrardır. Yəni, vaxt, əvvəlki dövrlərdə belə bir sistem yox idi, amma indiki dövrdə bu avantajdır. İndiki abituriyentlər üçün
Çalışanlar üçün də gördüyünüz kimi 700 bal, 600 bal, 650 baldan yüksək nəticələr göstərən tələbələrin də sayı çoxalır. Davam eləyək. To deprive somebody of something, to the right, left of, to be short of money. To be short of money mənası o deməkdir ki, az pulu qalmaq. To be mad of, to take the photo of something or to be of the same opinion. Eyni fikirdə olmaq. To take the photo, nəyinsə şəklini çəkmək. To be mad of, dəli olmaq mənası. Mad burada dəli ola bilər, lakin çox istəməkdir. Yəni həddindən artıq aşiq olmaq, dəli kimi sevmək mənasını verə bilər tərcümədə. Davam eləyirik. Burada tamam. To be out of sight, in spite of əlbəttə bilirik, in spite of baxmayaq deməkdir, of course, bunu da bilirik, əlbəttə deməkdir, in front of, demək, in front of qarşısında deməkdir, nəyinsə çox asanlıqla, yəni, necə mövqe, söz önləri tək mövqe bildirsəydi, məsələn, qarşısında, altında, üstündə, yanında, sağında, solunda, bu çox asanlıqla bu mövzunu qavramaq olardı. Yəni ona görə də in front of-da belə qəbul eləyin ki, qarşı sadəcə olaraq bir mənası var da qarşısında. Harada görsəz, yəni o mənada işlədə bilərsiniz. Because bunu da keçəcəyik inşallah. Mövzularımızda, əvəzlik mövzusunda, bağlayıcı mövzusunda. Most of all, instead of, to remind of, to be proud of, to be afraid. Ən asan birləşmələrdir və ən çox da işlənən ifadələrdir bunlar. To be proud of, to be afraid of, qorxmaq, fəxr etmək. Bu ifadələri öyrənmək lazımdır. To complain of something. To complain to somebody about something. Complain nədir? Complain şikayət etmək deməkdir. Nədənsə və to complain to somebody kiməysə neysə haqqında, about something, neysə haqqında şikayət etmək. To be tired of, to be sure of something, əmin olmaq nəyəsə görə. To be fond of, nə deməkdir? Məsələn, I am fond of something, for example, deyə bilərik. Yəni, bu siz, yəni, xoşlamaq deməkdir. Bu, əslində, like-dan daha güclü mənası var. Çox xoşlamaq, aşiq olmaq dərəcəsində, yəni, ifadə oluna bilər. To be of importance, to be full of, to speak of, to be unaware of, to be in need of something, nəyəsə ehtiyacında olmaq, to be capable of doing demək, something, to accuse somebody of something, doing something, to be aware of something, to die of something. To die of something isə nədənsə ölmək deməkdir. Hamısının tərcüməsini vermədim. İnanıram ki, özünüz də çalışıb o tərcümələri tapıb lüğətinizdə qeyd edəcəksiniz. Yəni, indi buradan mən desəm, yəni göz yaddaşı lazımdır əsas. Özünüz kitabdan yazdıqca, o qeydlərimizi apardıqca sizin öz göz yaddaşınızda daha rahatlıqla qalacaq. It is cruel, silly kind of him. Bu tərcüməsi o deməkdir ki, bu onun qəddarlığı, axmaqlığı və yaxud da mehribanlığıdır. To take the photo of somebody, kiminsə şəklini çəkmək. Burada da qeyd eləmişik. To burada take. Yəqin ki, qeyd eləmişik, yəni nəzərimdən qaçıb ola bilsin. To be afraid, proud, remind. To take the photo of something or somebody. Qəşəng. Bunu da qeyd elədik. Of haqqında ümumi bir dənə qısaltmalarımızı, nəzərimizi çatdıraq. Of belə oldu. İstifadəsi oldu. Yərik alın düzəltdiyi cansızları oldu. In üstü 4 deməkdir. Bir sıra feillərlə işləndi. Onlar afraid idi, proud idi. Və sair feillərdir ki, onlara dedik. Ölçü miqdar bildirir. Əvəzliklərlə işlənməyini dedik. Ölçü miqdar dedik ki, məhz cup of'dur, glass of'dur, piece of'dur və s. Feillərlə dedik, to inform, bir çox ifadələr dedik və biz burada qaldı, nə qaldı? Ölçü miqdar. Əvəzliklərlə dedik ki, both of'dur, most of'dur, all of'dur və s. kimi əvəzliklərlə işlədə bilərik. Bu qədər. Digərlər birləşmələri də öyrənsəniz çox asanlıqla keçə
yaza bilərsiniz test tapşırıqların. For haqqında istəyirəm məlumat verək. Bu slaydımızı qutaraq növbəti slaydda artıq əvəzlik mövzusunu başa çatdıraq. For demək nə deməkdir? Əlbəttə ki, for da ingilis dilində ümumi işlək olan prepositionlar içərisindədirlər. Görülən işin məqsədini bildirir. This pool is for the use of hotel guests only. Yəni hovuz yalnız otelə gələn qonaqlar üçündür. For, yəni məqsəddir. Yəni ancaq bunlar üçün tikilmiş bir yerdir. I'm sorry, the books are not for sale. Yəni bağışlayın, kitab satılıq deyil, satış üçün deyil. Üçün mənasını verir. Daha çox ona görə də yəni həm məqsədən səbəb bildirəndə üçün kimi tərcümə olunsa çox asanlıqla tapa bilərsiniz. I don't amma yəni birləşmələr yenə deyirəm. Yəni söz önündə birləşmələr mütləq əzbərlənməlidir. I don't cut meat for various reasons. Yəni mən müxtəlif səbəblər üçün, müxtəlif səbəblərə görə, yəni səbəb bildirəndə görə mənasını verir. Müxtəlif səbəblərə görə ət yemirəm. She couldn't talk for coughing. Yəni o öskürdüyünə görə danışa bilmədi. Öskürəyinə görə. Ümumiyyətcə fordan sonra bilirik ki, gerund haqqında keçəcəyik. Gerundda demək bilirik ki, söz önlərlə işlənir. Zaman bildirir. Dır ki, I haven't played tennis for years. İllərdir ki, tenis oynamıram. I have known her for 5 years. Mən onu 5 ildir ki, tanıyıram. Yəni, zaman bildirir. Fordan sinsin mənasını çox vaxt qarışdırırlar. Sins ümumiyyətcə dəqiq zamandır. Biz deyə bilmərik ki, 5 ildir ki, 5 ildən bəridir. Mən onu, məsələn, belə bir yoxdur ingilis dilində since. Yəni, since dəqiq bir zaman istəyir, for isə müddət, zaman müddəti bildirir. Yəni, əvvəli var, belə desək, son var. Müəyyən bir müddət, 4 years. Məsələn, biz deyə bilmərik ki, for 1990. Yəni, 1990-dır. Yəni, belə deyəməz. Since 1991, 92 və s. deyə bilərik. What for var və for what var nə deməkdir? Ümumiyyətcə mənası why deməkdir, bərabərətər nə üçün deməkdir, niyə deməkdir. Yəni test tapşırıqlarına görsəniz bir-birinin qarşılığı kimi işlədə bilərsiniz. With some expressions forever, yəni bəzi birləşmələr var. Forever, for good. For good ümumiyyətcə forever-ın sinonimidir. İkisi də həmişəlik deməkdir, əbədi deməkdir. Forever çox görmüsünüz, for good ola bilsin ki, yenidir. For ages illərlə, for a long time, for a week, for years, for the first time, to go for something, to go somewhere for rest, to go somewhere for something ola bilər. Yəni harayasa nə üçünsə getmək. Sırf rest, yəni ümumiyyətcə example kimi vermişik. For example var, for instance var. Instance for example sinonimidir. Yəni ikisi də misal üçün, məsəl üçün deməkdir. To hope for something nə üçünsə ümid etmək, to go for a walk, to take somebody out for a walk, to be late for somewhere, to be in time for somewhere, to look for something, search for. Look for ilə search for sinonimdir, axtarmaq deməkdir. To be in time for somewhere dəqiq vaxtında olmaq harasa. Late for da gecikmək deməkdir. To prepare for something, to be sorry for. To prepare for, prepare hazırlamaq yox, burada to prepare hazırlaşmaq. Yəni nə üçünsə hazırlaşmaq deməkdir. For məsələn, for exam. Yəni imtahan üçün hazırlaşmaq mənasını verir. To feel sorry for somebody, to respect somebody for something, to live for somewhere, live-lə çoxlu, yəni ifadə formaları var. Yəni daha doğrusu test tapşırığını çox görə bilərsiniz. Live-lə bağlı asanlıqla da for yanına qoysaz, test tapşırığında ən azı böyük 50% həll etmiş olacaqsınız. To stand for something, to be for something demək. To stand for-la to be for something sinonimdirlər. Tərəfdarı olmaq mənasını verir. Nəyinsə tərəfdarı olmaq anlayışını verir. For a while, for a moment. Belə keçirik növbəti hissəyə. Burada prepare dedik. To be sorry for nə üçünsə üzr istəmək.
və yaxud da məyus olmaq nəyəsə görə. Əsasən heyfsilənmək deməkdir. Nə üçünsə heyfsilənmək. To feel sorry də eyni şey. A demand for something, nə üçünsə tələbat. To work for company and to work for the army. Kampaniyada işləmək, şirkətdə işləmək və to work for the army xidmət etmək mənasını verir, qulluq etmək mənasını verir. Yəni hərbidə, yəni əsgərlikdə belə desək, hərbidə yəni xidmət etmək mənasını verir. To thank somebody for something, kiməsə nəyəsə görə demək, təşəkkür etmək. To jump for joy, yəni maraqlı sözlərin əsasən tərcüməsini demək istəyirəm. To jump for joy, yəni sevincdən tullanmaq. To look younger for age, yaşından daha cavan görsənmək. To be responsible for something, və for somebody's sake, for God's sake, xatirinə deməkdir. Kiminsə xatirinə və ya da Allah xatirinə mənasını verir. For you to do, for film, for him to go, to apply to somebody for something, to ask for something, to ask for something want-a bərabərdir. To be famous for something, yəni belə deyək, nə eləsə məşhur olmaq. Yəni biz dedik ki, burada bizdə iki söz var idi. Paperlar var idi. Paperlar bu izləndir. Famous isə for-dan işlənir. To pay for something, pay for həmişə olmur. İndi burada qeyd eləmişik. Pay ilə bəzi ifadələr var ki, söz önüsüz işlənir. To pay a tax, to pay a fine, to pay a fare, to pay one's debt, to pay a rent, to pay fee and to pay a bill. Hesabı ödəmək var burada. Bu kiranı ödəmək, təhsil haqqını ödəmək, borcunu ödəmək, gediş haqqını ödəmək, vergini ödəmək və cəriməni ödəmək və s. Yəni bu ifadələrdə nəzərə almaq lazımdır ki, pay forsuz işlənir. To pay a tax, yəni burada cəmi bizdə 7 dənə istifadə var. Çox azınlıqla bunu demək olar ki, əsasən böyük əksəriyyət sayılır ki, pay forsuz işlənir. Artıq dərsimizə baxaq. 37 dəqiqədə dərsimiz gedir. İstəmirəm çox uzadaq. İnşallah bay fikirləşirəm, planımda odur ki, artıq gələn növbəti slaydımızda qutaraq söz önlərin və test tapşırıqlarına başlayaq. Sadəcə olaraq biraz vaxt məhdudluğu var. Ona görə çalışıram ki, hər boş vaxtımda video materialları hazırlayıb sizlərə təqdim edeyim. Özünüzə yaxşı baxın. İnanıram ki, dərsimiz bəyəniləcək və dostlarınızla English in Azərbaycan səhifəsində, qrupunda yəni fəal aktiv olacaqsınız. Altından, yəni videonun paylaşımının altından yazacaqsınız. Burada niyə bu beləçinədir? Hansı əsasla yəni bu belə? Yəni çalışaq ki, bir yerdə yəni bilməyənlərə də öyrədək və özümüzdə bildiyimizi təkrar eləyək. Təkrar çünki hamıya lazımdır. Belə, özünüzə yaxşı baxın. İnşallah növbəti dərslərimizdə görüşərik. Hələlik.